Çamlıx rayonu ərazisində fəaliyyət göstərən Doppler radarkatorundan alınmış birbaşa radar məlumatlarına əsasən, 6 aprel saat 14:30 radələrində respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məsullarından alınmış məlumatlara görə Yaxın 2 saat dərzində respublikanın şərq ərazilərində hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.